Bu ildən etibarən Azərbaycan Milli Elmlər Akademiyası Prezidenti Akademik Akif Əlizadənin 17 noyabr 2015-ci il sərəncamına əsasən fəlsəfə fənni üzrə doktoranturaya qəbul və doktorluq imtahanının qəbulu İnformasiya Texnologiyaları İnstitutunun Tədris İnnovasiya Mərkəzində keçirilir. Bu məqsədlə 4 nəfərdən ibarət imtahan komissiyası yaradılıb. Komissiyanın rəhbəri Bakı Dövlət Universitetinin Psixologiya kafedrasının müdiri, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Bəxtiyar Əliyev təyin olunub. Digər üzvlər həmin universitetin fəlsəfə kafedrasının professoru Fəlsəfə üzrə elmlər doktorları Fərman İsmayılov və Fəlsəfə və Hüquq İnstitutunun baş elmi işçisi Əbülhəsən Abbasov Azərbaycan Respublikasının Prezidenti yanında Dövlət İdarəçilik Akademiyasının Siyasi İdarəetmə Fakültəsinin dekanı Zaur Bağurovdur. İlk dəfə olaraq test texnologiyası ilə ümumiləşmiş qaydada təşkil olunan imtahanda Milli Elmlər Akademiyasının Prezidenti Akademik Akif Əlizadə iştirak edərək imtahanın gedişatı ilə tanış olub. Sonra imtahan komissiyasının üzvləri, həmçinin Elmlər Akademiyası Rəyasət Heyət Aparatının Elm və Təhsil İdarəsinin rəhbəri Texnika üzrə elmlər doktoru Əminağa Sadıqov, İnstitutun texnologiyalar üzrə direktor müavini texnika üzrə fəlsəfə doktoru Rəşid Ələkbərov və digərlərinin iştirakı ilə dəyirmi masa keçirilib. Tədbirdə akademiyada keçirilən islahatlardan danışılıb. Həmçinin imtahanın gedişatı və test imtahanının sualları müzakirə olunub. İştirakçılar üçün yaradılan şərait yüksək qiymətləndirilib. Bu günləri ilk dəfə olaraq Azərbaycan Milli Elmlər Akademiyasında doktorantura və ya bu fəlsəfə imtahanına tez üsulunda qəbul edilir. Hesab edirik ki, bu imtahanların şəffaf və ədalətə keçirilməsi üçün çox yaxşı bir imkandır. Və imtahanlara hazırlıqda yüksək səviyyədə təşkil edilibdir. Həm texniki baxımdan, təşkilatçılıq baxımdan və doktorantlar da, gələcək doktorantlar da çox arxayın, sərbə şəkildə, rahat burada İmtahanda Azərbaycan bölməsi üzrə 82 nəfər, Rus bölməsi üzrə isə 8 nəfər olmaqla 90 nəfər iştirak edib. Sümbül Zalova, Ziya Xudiyev, Fərid Həşimov, Elm TV.